Videomuzu beğenseniz, beğen düğmesini basmağı ve kanalımıza abone olmağı unutmayın. Paylaşımlarımızı ilk izleyen olmak için bildirimleri açabilirsiniz. Beğendiğiniz videolarımıza şerhlerinizi yazın. Qafqaz TV. Gör, gəz, tanı. Çöldə ciyərlərinizə çəkdiyiniz havanın, burnunuza dəyən qoxuların, hiss etdiyiniz duyğuların fərqini bizə anlada bilərsinizmi ilə başladı hər şey. Bəlkə də elə bu səbəbdəndir ki, Çörçü obası ən gözəl söyləşilərin, ən maraqlı fikirlərin müsafiri olub hər çox. Bu dəfə Çörçü obasında müsafir kim oldu? Diqqətiniz bizdə olsun. Çöldə ciyərlərinizə çəkdiyiniz havanın, burnunuza dəyən qoxuların, hiss etdiyiniz duyğularının fərqini bizə anlada bilərsinizmi ilə başladı hər şey. Bəlkə də elə bu səbəbdəndir ki, Çövçü obası ən gözəl söyləşilərin, ən maraqlı fikirlərin müsafiri olub hər çox. O, bugün Azərbaycan jurnalistikasında öz imzası ilə tanınan jurnalistdir. Professor, Azərbaycan Jurnalistlər Birliyinin üzvü, əməkdar jurnalist, Milli Məclisin deputatı, siyasi elmlər doktoru Hikmət Baboğlunun uşaqlıqdan duyduğu və bugün həyatının önəmli kəlamına çevirdiyi öyüd nə olub görən? Şəhərdən, beton cəngəlliklərdən uzaqda, doğa ilə iç-içə, çöldə yaşam öyüdləri verilişində Respublikanın tanınan qələm ustasının da ilk xatırladığı elə bu öyüd oldu. Mən çox sevinirəm ki, bizim bu görüşümüz təbiətin oyandığı bir dövrə, bir vaxta təsadüf edir. Bizim əcdadlarımız ta əzəli qədimdən təbiətin oyanışını bayram ediblər və bu layihə məni olduqca məmnun edir. Ona görə ki, bəzən həyat çox yeksənək olur, çox yekcins olur və insan bunun içərisində vurnuxa-vurnuxa qalır. Amma bu mühitə düşəndə, çöl mühitinə düşəndə insan özünü sərbəst hiss edir. O, verilişin yaradıcısı və aparıcısı Elten Qədimbəyli ilə Çölçü obasında etdiyi söyləşilər zamanı özünün həyata baxışını açıqlayıb. Hər birimizin həyatında yaxşı, fərəhli günlər olduğu kimi, bu və ya digər səbəblərdən iç bulantılı, depresiv əhval-ruhiyyəli günlər olur. Çöldə yaşam öyüdləri verilişinin izləyiciləri verilişi izlədikdə biləcəklər ki, Hikmət Baboğlu belə çətin anlarda hardan güc alır? Psixoloji gərginliklərin, depresiv halların öhdəsindən necə gəlir? Bunun üçün ilk növbədə insanın güc aldığı bir mənbə var. Bu, yaşamaq və mübarizə aparmaq eşqidir. Çövçü Bilgə deyir ki, ətrafınızdan dayaz adamları uzaqlaşdırmadan dərinləşə bilməzsiniz. Bugün ətrafınızda qalan insanlar sizi dərinləşdirə bilirmi? Və sizi dərinləşdirə bilən insanları necə seçirsiniz sualı verilişin izləyicilərinə Hikmət Baboğlunu daha yaxından tanımaq imkanı verəcək. Veriliş əsnasında Hikmət Baboğlu gənc nəslin daha çox internetə, sosial şəbəkələrə üst tutduğunu bildirib. Jurnalistikanın yenidən gənclərin marağını, diqqətini qazanmaq və həm də öyüd məktəbi olaraq qalması üçün fikirlərinin nə olduğunu da ilk dəfə çöldə yaşam öyüdlərində səsləndirib. Obanız var olsun. Çox xoş oldu. Obanız, ocağınız daim yansın. Sağ olun, var olun. Çox xoş oldu. Sağ olun. Sağ olun. Videomuzu bəyəndisə, bəyən düyməsini basmağı və kanalımıza abunə olmağı unutmayın. Paylaşımlarımızı ilk izləyən olmaq üçün bildirimləri aça bilərsiniz. Bəyəndiyiniz videolarımıza şərhlərinizi yazın. Qafqaz TV. Gör, gəz, tanı.